Salam, hər vaxtınız xeyir olsun. Bu gün ən asan, ən dadlı pirojna resepti bölüşürəm. Bunun üçün qabaq 6 ədəd yumurta əlavə edirəm, bir çimdik duz, bir stəkan şəkər tozu, stəkan ölçüsü 200 ml-dir. Bunları ağarana qədər qarışdırıram. yumurtayla şeker tozunu ağarana kadar karıştırdım. Üzerine stəkan yarım un, 1 paket qabartma tozu əlavə edib unu ələyərək qarışdırıram. Çox ehtiyatlı bir şəkildə qarışdırıram ki, xəmir sinməsin. Onu həll olana qədər qarışdırdım. Xəmir artıq hazırdır. Bişirəcəyim soba listinə yağlı kağız yerləşdirirəm. Listin ölçüsü 30x30-dur. Xəmiri əlavə edirəm. Fəmire listin hər tərəfinə yayıram. Öncedən isittiyim 180 dərəcəlik sobada 20-25 dəqiqə bişirirəm. Biskviti bişdikdən sonra qabdan çıxardıram. Çox gözəl bişi. Biskviti tam soyudukdan sonra kəsirəm. biskvitin hazır şəklində baxa bilərsiniz. Çox gözəl. Biskvit alınır. Biskvitin kənarından qalan kəsiklərdən üzərü üçün ovantı edirəm. Kremimi hazırlayıram. Otaq istisində olan 250 qram kərə yağını ağarana qədər qarışdırıram. Yağı ağarana qədər qarışdırdıq. Üsərinə bir paket vanilin, bir banka qatılaşdırılmış süd əlavə edirəm. Yeniden bunları helal olana kadar karıştırıram. Krem hazırdır. Başlayıram pirojnanı hazırlamağa. Bisküvitin üzerine kremleyirəm. İkinci biskviti üzərinə qoyub kənarlarını və üzərini kremləyirəm. Krem belə yumşaq olduqda biskvit kremi canına test çəkir, pirojna çox dadlı olur. Pirojna hazır olduqtan sonra 2 saat gözlədirək. Bu reseptlə 8 ədəd çox mükəmməl, dadlı pirojna alındı. Bu reseptlə siz də hazırlayın ən dadlı, ən asan pirojna reseptidir. Çayın yanına azsan və çox dadlı hazırlaya biləcəyiniz mükəmməl bir pirojnadır. Yeni videolarda görüşene kadar sağ olun.